Nizami Kərimoğlu, Gəncə şəhəri Ozan küçəsi 86 ünvanında yaşayıram. Biz demək evdə oğlumla məsləhətə gəldik ki, Bakı Azərbaycan lizinq şirkəti, hansı ki Bakı şəhərində yerləşir, gəlib onlardan ekskavator 1 ədəd Hyundai markalı 189SW markalı ekskavator götürmək qərarına gəldik. Gəlib burada demək biz onlarla söhbət edəndə aprel ayının 8-də, 13-cü ildə. Onlar bizə təşrif elədilər ki, bu şirkət ekskavatoru Aztexnika MMG-dən alqı-satqı ilə alıb bizə lizinq yolu ilə lizinqə verəcəkdir. Nəsə bunların göstərişi ilə dedilər ki, ilkin ödənişin bir hissəsi kimi, avans kimi 5000 manat pul ödəmək lazımdır Aztexnikaya. Biz də 5000-i tapıb gətirdik, 5000 ödədik. Sonra 5000 ödəndən sonra onun sənətini də aldıq, qaynəsini. Sonradan 1 may 13-cü il tarixdə gəldik müqavilə bağıma lizinq şirkəti ilə, hansı ki Azərbaycan lizinq şirkəti MMC ilə, Ansar Lizinq gedir ləqəbi. Gəldik onlarla müqavilə bağladıq ki, o müqavilə əsasən ekskavatoru lizinq şirkətindən götürək. Müqavilənin müddəti 48 ay ərzində olmuşdu. Dəyəri 173 min idi ekskavatorun, hardasa 70 minə yaxın da şirkət öz xərclərini atıqlaması ilə qoymuşdu orada. Onun ilkin şərtlərindən baxmışdım ki, orada mən. O ilkin şirkətin ilkin şərtlərində müddət 12 aydan 72 aya kimi orada vaxt var idi. Nəsə, onlar bizi hardasa razılaşdıq ki, 72 ay yox, 48 ay müddətində olsun, hər ayda 3992 Amerika dollarından, onlar xarici şirkət olduğuna görə onunla. Bu şirkət Səudiyyə Ərəbistanın özəl sektor üzrə, İslam Kapitalı özəl sektor üzrə təsisçisi 100% həmin şirkətdir. Ansar da elə onların ləqəbi gedir. Nəsə buranı bağlamaq ərəfəsində bunlar təşrif elədi ki, ilkin ödəniş ödəməlisiniz bizə. İlkin ödəniş olaraq demək hardasa 45646 ABŞ dollarını biz gedib bankdan Gəncə bankda evimizi girov qoyaraq 3 bankdan bu pulları götürüb gəldik ödədik. Bu pulu ödəyəndən sonra 1-5-13-cü tarixdə müqavilə bağlamaqla, o hansı ki 48 ay olmaqla ekskavatoru bizə verəsi oldular. Ancaq bu ekskavatoru götürən ərəfədə müqavilənin bağlandı, müqavilənin bir sürətini bizə verməmişdilər. Onu ayrı sənədlər vardı, Aztexnika ilə şirkət arasında bir çox sənədlər vardı, tamozdan keçmək qiymətlər, çox sənəd var, dedilər ki, bunun möhürü yoxdur, möhür vurulub bizə verəcəklər. Ondan da qaldı ekskavatoru Gəncəyə apardıq. Orada hardasa biz başladıq 1-5-13-cü il tarixdən pulları ödədik. Ancaq 2014-cü ilin sentyabr-oktyabr aylarında demək biraz finans məsələsində zəiflik olmuşdu. Ona görə bu 15-ci ildə Avropa oyunları keçəcəkdi Bakıda, onlarla qədər pullar Gəncədə biraz zəifli idi. Nəsə, onların nümayəndəsi gəldi Gəncəyə, Qafqaz Muhammedov Şahmuroğlu. Demək, şirkətin yuristi gedir də belə. O dedi ki, bəs oğlumu anladıb ki, dayman gətirib Bakıdan ki, Bakıda işə lazımdır ekskavatoru, onu aparıb işi görmək lazımdır ki, bu yarışa, Avropa oyunlarına Bakıda ehtiyac var. Nəsə gətirdilər, Allahdıf gətirmişdi, ondan da bizə qaytarmamışdılar. Çox gəldikdən sonra
mümkün olmamışdı. O özü üçün bizə dələduzluq eləyib 15 min əlavə pul istəmişdi manatla. Ona görə burada ödəniş 3 ayda 3992 idi hər ay, 48 ayda. Bu bizə əlavə 15 min öz üçün bizi alladıb bir də pul istəmişdi. Bizim də artıq o pulumuz yox idi, ona vermədiyimizə görə ekskvatoru vəbşi imtina elədilər ki, bizə verməkdir. Getdik, gəldik, çox gedib gələndən sonra təzə məcbur olduq ki, gördük, mümkündür. Mən bir sayılı Bakı, bir sayılı İqtisad Məhkəməsində iddia qaldırdım. Biz bunu verəndən sonra bunlar o saat gedib Gəncədə bizim yaşayış yeri, biz iddia qaldırandan sonra bizim yaşayış yeri üzrə Nizami rayon məhkəməsində güya bizim ödənişdə problem var, bizi orada iddia qaldırmışlar. Mən məhkəmədə getdim, izahat verdim ki, bəs belədir, əksinə onlar bizim ekskvator aparıb, biz onlara 99.285 dollar pul ödəmişik. Orada 5000-də əlavə əsasən ödəmişik. Bizim o hamısı sənədlərimiz var. Bunlar bizə alladı. Ondan sonra işi götürüb birləşdirdilər bir saylı İqtisad Məhkəməsində. İqtisad Məhkəməsində Ayda Hüseyn adlı qadın hakim var. Hakim baxaraq o maddi hüquq normaları, hansı ki onu apellyasiya məhkəməsi onu təyin elədi, elə biz də hesab görürdük ki, düzgün iş aparmır. İş 7 ay uzandı, uzatdı, axırda bizim iddiamızı təmin eləmədi. Qarşı tərəfin qarşılıq iddia ilə olan demək müqaviləni ləğv elədi, ekskvatorun qaytarılmasını göstərmədi. Və bizim iddiamızı, o pul tələbini hansı ki ilkin ödənişi qoymuşduq, onu da ödəmədi. Bundan qərar qəbul elədi. Biz bu qərardan gördük ki, bu haqsız qərar qəbul elibdi. O gördük belə, apellyasiya məhkəməsinə şikayət verdi, apellyasiya şikayəti verdi. Apellyasiya şikayətində özə bu kollegiya, inzibati kollegiya buna baxırdı. Ona görə burada dəqiq aparılma getdi, orada tağı Tağzadə idi gərək o hakim sədirlik eləyirdi. Burada demək bunlar araşdırdı ki, qarşı tərəf məhkəməyə gəlmədilər. Mən vəkillə getmişdim. Orada çıxış çıxardı. Onlara zəng elib növrə çağırdılar, gəlib iştirak eləmədilər. Araşdırma zaman müəyyən oldu ki, bu şirkət demək Səudi Arabistan şirkətidir. Bura Azərbaycanda açıblar ki, güya iş adamlarına kömək olsun, lizingə versinlər, iş adamları inkişaf eləsin. Əksinə bunlar kömək əvəzinə bizim başımıza belə oyunlar gətirmişlər, biz də bundan çox narazı qalmışdıq. Orada qərarda demək ki, verdilər ki, apellyasiya məhkəmə qərarı. Demək, hakim Ayda Hüseynli düzgün iş aparmayıb, maddi hüquq normaları pozmuşdur. Bir də ki, demək, müqaviləni ləğv etmişdi. Hansı ki, müqavilən hələ müddəti keçməmişdi. Ekskvator götürmüşdür, bizim o qədər pulumuz var idi orada. O pulu müqavilədə də, müqavilənin 18-ci bəndi var. Bir də 21.1-də göstəriblər ki, bunlar ekskvatoru əgər 2 aydan artıq ödəniş olmursa, bildiriş göndərməlidirlər, o bildirişə əsasən biz ola bilsin ki, o maşını pulu keçirib ala da bilərdik. Və yaxud da ki, 20-ci nöqtə 1-də ilkin ödənişin, əgər imkan verməsəydi bizim onu işlətməyə, aparsa ediləsə, bizim ilkin 45.648 plus 5.000 pulumuz geri qaytarmalı idi bizə. Bunların heç birinə əməl edilməmişdi. Ona görə də apellyasiya məhkəmə maddi hüquq normalı pozulması üçün qəbul eləyib, onların iddiasını baxılmamış saxlamışdır. Və orada əlavə qərarat vermişdir ki, müqavilə qüvvədə saxlansın, ekskvatorun götürülməsi dayandırılsın, bizdə qalmalıydı. Bu müddətdə mən şirkətə getdim, çox ora bura getdimsə gördüm, mümkündür. Yoldaş, sonra da mən işimi, bu işi belə olanda bir də qaldırdıq, mən iddia qaldırdım Ali Məhkəmədə. O da kollegiya, inzibati kollegiyasında. Ali Məhkəmədə orada demək, apellyasiya məhkəməsinin qərarını təsdiq eləmişdir.
Bu qərardan sonra şirkətə getdik, gəldik ki, bəs qərardat verilib. Onlar dedi ki, biz sizinlə danışmırıq, icraçılar gəlsin. Bax, belə bir uzatma olur. Yoldaş, Azərbaycan Respublikanın Prezidenti İlham Əliyevə müraciət edirəm. Birinci xanım, Mehriban xanıma, birinci vitsi prezident müraciət edirəm. Bu haqsızlıqlara son qoysunlar. Biz bir sahibkar kimi, bir iş adamı kimi bizim işimizə mane olurlar. Hansı ki, o ilkin ödənişi mən Gəncə şəhərində evimi girov qoyub, pul götürüb gətirib şirkətə ödürük ki, inkişaf eləyək, iş yaransın, iş yer olsun. Bu şirkət isə əksinə dələduzluq elərək bizim xalq işimizi dolaşığa salmışdır, pulumuzu yemişdir. Hətta mən getdim texnacora, hansı ki şəhadətnamə hansı ki onlar veriblər texnacor tərəfindən. Daha doğrusu şəhadətnamənin əsli bizdə qalmışdır. Biz axı onu xoşla verməmişdik onlara. Biz onlara daha təşrif elədik 72 ay biraz vaxt uzansın, biraz summa azalsın. Özə biz axırıncı dekabr ayının 3-də ödəniş eləmişdik 2 aylıq orada. Hadasa 8 min dollara yaxın ödəniş eləmişdik. 3-də ödəniş eləmişik. Bunlar gəlib 26 dekabrda ekskavatoru aparıblar. O 2 aylıq ödəniş olmuşdu. Bu haqsızlığa son qoyulmalıdır ki, iş adamları. Təzən mən ora bura Milli Məclisə da getdim. Təzən bir də məlumat aldım ki, gedib demək bu şirkət Binəqədi rayon məhkəməsində iddia qaldı. Bizə məlumat vermədən ərzə hansı pretensiya məktub göndərməlidir, ərzə kopyası bizə gəlməlidir. Heç bir xəbər yad olmadan gedib orada iddia qaldırıblar. Bizim ünvan Gəncə şəhəridir. Oğlum və mənim oğlum Seyfullah Rəşad və Nizamən. Bir də ki, şirkətin ünvanı Yasamal rayonudur. Nə üçün bunlar gedib Binəqədidə? Biz bunu biləndə vəsadət yazdıq. Bunlar iddia qaldırıblar 14 sentyabr 2018-ci ildə. Aprel ayında da məhkəmə özü hamısı Abbas müəllim var orada hakim. Abbas müəllim demək bizi çağırmayıb, məhkəmə bizi dinləmədən, bizim ünvan, hər şey bilə-bilə, bizi bildiriş vermədən, dəvət etmədən bir tərəfli işə baxaraq işi göndəribdir ekspertizə, mühasibə ekspertə göndərib. Orada ekspert də bizi təzən 43 min, hansı ki bizə onlar bir ilkin ödəniş ödəməlidir. Onu qoyublar qırağa, hansı ki bizə əksinə cərimə etə, görə ki biz onlara ödəməmişik, bizə ekspert təyin edibdir. Bu haqsızlığı biləndən sonra vəsadət yazdıq ki, nə üçün belə işlər gedir. Təzən Binəqədidən bizim işimiz aldı, verdi, ayrı məhkəməyə verir. 5 dənə hakim dəyişibdir. Axırda da Fərruh müəllimdəydi iş. Bu səfərdə 3-4 gün bundan qabaq mən zəng eləmişəm ki, Binəqədi, nə oldu bizim işimiz? Deyir, bəs 10 fevralda sizin işə baxılacaq. Deyirəm, bənə tək bildiriş yoxdur, xəbər verilməyib, bir şey eləməyib. Bizə heç bir xəbərdən olmadan işə baxılır. Yenə də bunlar Abbas müəllim kimi istəyirlər ki, işə bizim iştirakımız olmadan baxsınlar, öz istədiklərini yerinə yetirsinlər. Ona görə də bizim burada işimiz baxılmasına heç bir lüzum yoxdur. Ona görə bizə Gəncə şəhərində inzibatı da iş var. Tembol birinci iş inzibatı məhkəməyə bu adiyyatı. İki tərəf vəyin olanda inzibatı məhkəmə baxmalıdır. Gəncədə rayon məhkəməsi də var, inzibatı məhkəmə də var. Odur ki, buna vəsadət vermişik, heç bizim vəsadət təmin olunmur. Qarşı tərəfin vəsadət təmin edirlər, onları eşidirlər. Odur ki, indi təzən mən Binəqədidə oldum və dəqiqləşdirdilər ki, ayın 10-da saat 10 fevral 2020-ci ildə bu işə indi Fərid Hətəmzadə göyə işə baxacaqdır. Deyirəm, bəs bildiriş niyə göndərmiş? Deyirəm, haradan bil? Deyirəm, mən gəlif dəftərxanada maraqlanıram, örgənirəm. İndi yoldaş prezident, hörmətli İlham Əliyev, sizə müraciət edirəm, Mehriban xanım, sizə müraciət edirəm. Bu haqsızda məhkəmə islahatı dediniz gedir. Belə mi gedir? Buna nə tərif bizim hüquqlarımızı pozurlar?
Bax, bizi kimi işçi, belə iş adamlarını, işləri məcbur bağlamağa, işsizlik burdan yaranır. Neçə nəfər mən orada işlədirdim, iş qoruyurdum. İndi bununla da bizim də indi o pulu bankdan götürüb vermişəm. İndi bankçılar mənə çağırıb evimə əlinə alandan sonra mən gedib harada yaşamam. Belə haqsızlıq olmaz. Xahiş edirəm bizə kömək eləsiniz, bu qanunsuzluğa son qoyulsun. Bu məhkəmələr hansı ki Azərbaycan Leasing şirkətinin rəhbəri cəzalanmalıdır. Bunlar bizi nə qədər, bunlar bizi zulüm verməlidirlər. Xahiş edirəm kömək eləyəsiniz bizə.